qəbizlik olan adamlar. 85 yaşında olan adama denən ki, sizin qəbizliklə 20 yaşında olan adamın qəbizliyi arasında fərq ola bilər. Nədir fərqi? 85 yaşında olan adamda ehtimal daha çoxdur ki, qəbizliyi verə bilən hər hansı bir törəmə ola bilər. O aydınlaşmalıdır. Və yaxud da ki, disbakteriyozu var, bağırsaqlarda çöplərin nisbəti pozulub, həzm prosesi normal getmir. Və yaxud da bu adamlar, yaşlı adamlar əsasən hərəkətsiz olurlar, çox vaxt uzanmağa meyilli olurlar. Hərəkət azalanda bağırsaqların peristaltikası, hərəkətdə azalır, qəbzliyə meyillik yaranır. Və yaxud adamlar var, deyir, meyvə yemirəm, meyvə yeməyən adamlarda da yenə qəbizlik olur. Çünki bağırsaqların həm həzmi yaxşılaşdırar. Sən ət yeyirsənsə, mal əti, qoyun əti, sən göyərti yemirsənsə, o ət həzmə normal getməyəcək. O göyərtinin, özdə əvvəlcədən yeməlisən göyərtini, kobud lifləri əti həzmə verir. Onda qəbizlik yaranmır, bağırsaq daşları yaranmır. Ondan başqa da məsləhət verirəm ki, çay tikəni yağı qəbul edin, zeytun yağı qəbul edin, səhər gün orta axşam bir alma qəbul edin. Sonra 5 ədəd götürün əncir qara cavalı qurusunu axşamdan stəkana atın, üzərinə qaynar su ağzını örtün nəlbəki ilə. Səhər həm meyvəsini yiyin, cavalısını, həm də suyunu için. Bu da xeyli kömək edir. Çay tikəni şamınla düz bağırsağa qoyun hər axşam yatanda. O da müəyyən qədər kömək edir. Oturacağın ağzına bal qoyun, o da müəyyən mənada kömək edir. Yəni, ancaq qəbizlik köylü müalicə eləmək istəyirsinizsə, onu gəlməlisiniz, nəcisi əhməli və səbəbini tapmalıyıq ki, bağırsaq çöpləri necədir. O pozulubsa, onu qaydaya salmasaq, onu biz qaydaya salırıq. Ki, ona uyğun olaraq nələri verək. Onu bilmədən o nisbəti, o disbakteriyoz olan adamda qəbizlik hər zaman onu narahat eləyəcək. İndi gəlir bir deyirsən, 15 gündən bir böyük bayra çıxıram, ona da nə bilim, nə kömək, nə də babasil yaranır, qanaxma verir, narahatçılıqlar verir. Ona görə də mütləq mənada, bayaq dediyim kimi, orqanizmə vahid yanaşmaq lazımdır. Babasilin varsa mütləq qəbizliyin aradan qalmasa, babasil düzəlməyəcək, qanaxma düzəlməyəcək. İshalın varsa yenə babasil düzəlməyəcək, qanaxma düzəlməyəcək. Yəni, onlara vahid şəkildə baxmaq və qaydasına salmaq lazımdır təbii ki.